Salam. Bakı şəhəri Binəqədi rayonu 182 saylı məktəbin ibtidai sinif müəllimi Aygün İsmail. Mövzuya başlamazdan əvvəl gəlin sizinlə birlikdə belə bir məsələyə baxaq. Məsələ 1. Anası Ayana mağazadan 1 kiloqram şokolad almağı tapşırdı. Əgər bir qutu şokolad 200 qram olarsa, Ayan cəmi neçə qutu şokolad almalıdır? Gəlin Ayanın neçə şokolad qutusu almalı olduğunu tapaq. Biz bugün sizinlə kütlənin ölçülməsi mövzusu ilə tanış olacağıq. Əşyanın kütləsini ölçmək üçün kiloqram, qram və ton ölçü vahidlərindən istifadə olunur. Kütləsi daha çox olan əşyalar isə tonlarla ölçülür. Qayda 1 kiloqram bərabərdir 1000 qram, yarım kiloqram bərabərdir 500 qram, 1 ton bərabərdir 1000 kiloqram. İndi isə məsələni həll edə bilərik. Həlli 1 kiloqram bərabərdir 1000 qram. Bir qutu şokolad 200 qramdırsa, ritmik sayma vasitəsi ilə 200 qram, üstəgəl 200 qram, üstəgəl 200 qram, üstəgəl 200 qram, üstəgəl 200 qram bərabərdir 1000 qram. Cavab, Ayan 5 qutu şokolad almalı idi. Gəlin mövzumuzla bağlı bir neçə tapşırıq nümunəsinə baxaq. Məsələ 2. Bir tort bişirmək üçün yarım kiloqram ləpə lazımdır. Əgər Səmayə xanım 2 tort bişirərsə, ona cəmi neçə kiloqram ləpə lazım olar? Həlli. Yarım kiloqram bərabərdir 500 qram. 500 qram üstəgəl 500 qram bərabərdir 1000 qram. 1000 qram bərabərdir 1 kiloqram ləpə. Məsələ 3. Hər birində eyni miqdarda olmaqla 5 torbada 25 kiloqram düyü var. Bir torbada nə qədər düyü var? Həlli, 5 torbada 25 kiloqram düyü varsa, bir torbada 25 böl 5 bərabərdir 5 kiloqram düyü olacaq. Cavab, bir torbada 5 kiloqram düyü var. Dərsimiz bununla da sona çatdı. Gələn dərslərdə görüşənə dək sağ olun.